sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Lalə Məmmədova təqdim edir. Dəqiq və etibarlı xəbər qaynağınız ASTV Xəbərin əsas buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Axşamınız xeyir. Anonslarla tanış olaq, daha sonra bu və digər xəbərlər haqqında ətraflı. Prezident İlham Əliyev 5-ci ADX 2024 və Securex Caspian sərgiləri ilə tanış oldu. Azərbaycanda daha 3 peşə bayramı günü təsis olundu. Dövlət başçısı sərəncamı imzaladı. Tarixi günlər, qürur verici anlar. Qarabağ Universitetinin ilk tələbələri üçün elan olunmuş qəbul planının dərhal dolması, yetişməkdə olan gənc nəslin işğaldan azad olunmuş ərazilərimizə sevgi və bağlılığını nümayiş etdirir. ASTV Xəbər komandası Qarabağ Universitetinin tələbələri ilə həm söhbət oldu. Rəqəmsal əsrdə həqiqət axtarışında dezinformasiya ilə mübarizə. Daşkənddə keçirilən Azərbaycan-Özbəkistan media forumunda hansı müzakirələr aparıldı? Rusiya-Ukrayna müharibəsi nə vaxt başa çatacaq? Ukrayna prezidenti Volodimir Zelenski tarixi açıqladı. Livanın bombalanması davam edir. İsrailin Hizbullah mövqeylərinə aviya zərbələrində ölənlərin sayı 560 nəfəri ötdü. BMT baş katibi bölgədəki eskalasiya ilə bağlı xəbərdarlıq etdi. Gürcüstan vasitəsilə ölkəmizə idxal olunan avtomobillərin sayı azaldı. Bu ilin yanvar-avqust aylarında Gürcüstan Azərbaycana 190,75 milyon dollar dəyərində 9132 avtomobil ixrac edib. Bəs bunun səbəbi nədir? Hər gün saatlarla tıxacda qalmaq. Yeni tədris ili başlayandan paytaxt küçələrində yaranan nəqliyyat probleminə fərqli rakursdan baxış. Bütün universitetlər isə 9-un yarısı 9-da dərsə başlayır və bu o deməkdir ki, hər kəs evdən eyni vaxta çıxır. Problemin həllini ASTV Xəbər araşdırdı. Paytaxtda eko problem yaradan ağ kəpənəklər. Yaşıllığa ciddi zərər vuran ziyanverici həşəratlara qarşı hansı tədbirlər görülür? Bəs insan həyatı üçün nə qədər təhlükəlidir? İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Bakı Expo mərkəzində keçirilən ADX 2024 5-ci yubiley Azərbaycan Beynəlxalq Müdafiə və Securex Caspian 14-cü Beynəlxalq Daxili Təhlükəsizlik Mühafizə və Xilasetmə Avadanlıqları sərgiləri ilə tanış olub. Bununla bağlı geniş reportaj hazırlanır, video material hazır olan kimi təqdim edəcəyik. Azərbaycanda daha 3 peşə bayramı günü təsis olunub. Bundan sonra avqustun 23-ü Prezidentin Təhlükəsizlik Xidməti əməkdaşlarının, sentyabrın 26-sı Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti, martın 16-sı isə Strateji Obyektlərin Mühafizəsi Dövlət Agentliyi əməkdaşlarının peşə bayramı günü kimi qeyd ediləcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Tarixi günlər, qürur verici anlar. Qarabağ Universitetinin ilk tələbələri üçün elan olunmuş qəbul planının dərhal dolması, yetişməkdə olan gənc nəslin işğaldan azad olunmuş ərazilərimizə sevgi və bağlılığını nümayiş etdirir. ASTV Xəbər komandası Qarabağ Universitetinin tələbələri ilə həm söhbət oldu. Çətinliklər və gedilən yollar kimin kim olduğunu üzə çıxarır. Dostunu yolda tanı misalında olduğu kimi. Azərbaycan 2020-ci ildən bəri uzun məsafə qət edib. Qazandığı uğurlar çoxlarının simasını ortaya qoyur. Qələbəmizi həzm edə bilməyən xarici dairələrin yeni planları, ittihamları isə Azərbaycanın iradəsinə təsir edə bilməz. Prezident İlham Əliyev Milli Məclisin ilk iclasındakı çıxışı zamanı açıq mesajlar verdi.
Azərbaycan taleyini qərbin ikiyüzlü oyunlarının siyasətinin insafına buraxa bilməzdi. Bu səbəbdən torpaqlarını işğaldan azad etmək üçün danışıqlar masasında qarşı tərəfdən ala bilmədiyini biləyinin gücü ilə hərbi yolla qazandı. Hələ 2020-ci ilin sentyabrına qədər sülhə ümid edirdi. Çünki Azərbaycan hər zaman sülh və əminamanlıq tərəfdarıdır. Baxmayaraq ki, Qafqazda sülh və əminamanlığı bərqərar etmək dost qılığına girmiş vasitəçilik adı altında oyunlar oynayanların işi idi. Lakin məşhur deyimdə olduğu kimi iş başa düşdü. Həm torpaqların azad edilməsi həm də ölkə suverenliyinin bərpasında. Çətinlik kimin kim olduğunu göstərir, təcrübəsi isə yanıltmadı. Çox sadə bir meyarlar var. Kim bizimlə Qarabağın Azərbaycana qaytarılmasına sevinirsə, o bizim dostumuzdur, qardaşımızdır. Kim bundan məyus olub və kim bugün yenidən separatçılara ürək dirək vermək istəyir, kim onları xarici ölkələrə dəvət edir, kim onlara vizalar verir, kim bizə qarşı müxtəlif alətlər vasitəsilə qarayaxma kampaniya aparır, o necə bizim dostumuz ola bilər? Bəlli ki, Azərbaycanın ciddi cəhdlə Qafqazda sülhün əldə edilməsi regionda sabitdir, iş birliklərinin qurulmasına bəzi dairələr qısqanclıqla yanaşır. Vaxtilə Azərbaycanın öz müqəddəratını özünün əldə etməsi qarşısında nitqi quruyanlar indi sabitliyi pozma uğrunda güc nümayişinə çıxıblar. Əllərindəki silah isə nə 44 günlük müharibə nə də antiterror tədbirlərinin nəticələri ilə barışa bilməyən Ermənistandır. Lakin bilməlidirlər ki, o silah regionda gücə çevrilən Azərbaycana tuşlaya biləcəkləri gücdə deyil. Ermənistana qərb ölkələrindən silah sursat göndərilir. Bəzi hallarda açıq, necə ki, Fransa, Ermənistan hərbi əməkdaşlığı açıq-aşkar aparılır. Bəzi hallarda isə məhfi formada, ancaq biz indi hər şeyi bilməliyik və bilirik kimlər nəyi Ermənistana nə vaxt ötürür, hansı hərbi yük tərələr Ermənistan hava limanlarına enir və o yük tərələrində hansı hərbi məhsullar Ermənistana daşınır. Yəni, Ermənistanı bizə qarşı yönəltmək üçün bəzi qərb dövlətlərinin planları göz qabağındadır. Əgər keçmiş münaqişə tərəfləri arasında sülh müqaviləsi imzalanacaqsa, bu üçüncü ölkələrin iştirakı olmadan gerçəkləşdiriləcək. Biz Ermənistanla dövlət sərhədinin delimitasiyasını vasitəçilərsiz etdik. Heç bir vasitəçisiz, heç bir qeyd şərtsiz. Qazax rayonunun 4 kəndi, hansı ki işğal altındaydı, bizə qaytarıldı. Və beləliklə biz nəinki delimitasiyanı, hətta demarkasiyanın da başlamışıq. Ona görə danışıqlarda da bizə heç bir vasitəçi lazım deyil. Ermənistan da buna bel bağlamasın, heç kimə ümumiyyətcə bel bağlamasın. Onlar əgər bu coğrafiyada yaşamaq istəyirlərsə, hərbi yolla əldə edilən uğurları Azərbaycanın gücünü unutmamalıdırlar. Həqiqətin isə sadəcə bir üzü var. O da dəyişən şəhərlər, bitməyən müzakirələr və uzadılan danışıqlar fonunda diqqəti Xankəndidə dağılan Azərbaycan bayrağına çəkmək istəyirik. Bu bayraq bugün bütün Qarabağ və Şərqi Zəngəzurda dağılanır. Yəni Azərbaycan özü öz məsələsini həll edib. Artıq sülhə ehtiyac duyan tək tərəf Ermənistanda. Nərmin Kərim, Fidan Şakirqızı, Elxan Axundov, ASTV xəbər. 2025-ci il üzrə dövlət büdcəsi və icmal büdcə layihələri növbəti 3 il üzrə ölkənin iqtisadi sosial inkişaf konsepsiyası və proqnoz göstəriciləri Nazirlər Kabinetinə təqdim olunub. Nazirlər Kabinetinin geniş iclasında təqdim edilən sənədlər müzakirə olunub və məqbul sayılıb. 2025-ci il üzrə büdcə layihələri və növbəti 3 ili əhatə edən büdcə göstəriciləri ölkənin əsas hədəfləri və bir sıra çağırışlar, makroiqtisadi proqnozlar nəzərə alınmaqla müəyyən edilib. Nazirlər Kabinetinin iclasında çıxış edən baş nazir Əli Əsədov dedi ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin ərazi bütövlüyünün və suverenliyinin tam bərpası, regional və beynəlxalq müstəvidə uğurlu addımları yeni reallıqlar yaradıb. Bu isə 2025-2028-ci illəri əhatə edən növbəti
hökuməti orta müddətli dövrdə Azərbaycanı yeni inkişaf mərhələsində strateji baxışını şərtləndirir. Qlobal miqyasda artan geosiyasi gərginliklərə, dünya ölkələrində borc və büdcə kəsirinin artmasına baxmayaraq, Azərbaycanda makroiqtisadi və maliyyə sabitlik təmin olunub. Ölkənin strateji valyuta ehtiyatları 73 milyard dollardan çoxdur. Növbəti il və orta müddətli dövr üçün büdcə siyasəti 6 əsas çağırış nəzər alınmaqla tərtib olunub. 2025-ci ildə büdcənin əsas xərc istiqamətlərindən biri əhalinin sosial müdafiəsi və sosial təminatı olacaq. Şəhid ailələrinə, qazilərə diqqət və qayğı dövlət siyasətinin prioritetlərindən biri kimi saxlanılacaq. Bütövlükdə bütün istiqamətlər üzrə sosial xərclər dövlət büdcəsi xərclərinin 43%-ni təşkil edəcək. 2025-ci ildə əmək haqqı və sosial ödənişlərdə yeni artımlar 2 milyondan artıq vətəndaşı əhatə edəcək. 2025-ci ildə Qarabağ və Şərqi Zəngəzurda görülən işlərə 4 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Gələn ilin dövlət büdcəsində müdafiə və milli təhlükəsizlik xərcləri isə ümumi büdcə xərclərinin 17%-ni təşkil edəcək. 2025-ci il üçün icmal büdcənin gəlirləri 43 milyard 910 milyon, xərcləri isə 45 milyard 889 milyon manat proqnozlaşdırılır ki, bu da 2024-cü ilə nisbətən çoxdur. Bu barədə Maliyyə Naziri Samir Şərifov məlumat verdi. İqtisadiyyat Naziri Mikayıl Cabbarov isə bildirdi ki, növbəti ilin büdcə proqnozlarında neftin qiyməti 70 dollar səviyyəsində götürülüb. Makroiqtisadi proqnozlara əsasən 2025-ci ildə ümumdaxili məhsulun 3,5%, qeyri-neft sektoru üzrə 4,9%-lik real artım tempi proqnozlaşdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev fondun növbəti il üçün büdcə gəlirləri və xərcləri barədə məlumat verərək vəsaitin əhalinin sosial müdafiəsinin daha da yaxşılaşdırılmasına yönəldiləcəyini dedi. Müzakirəyə yekun vuran baş nazir Əli Əsədov 7-ci çağırış Milli Məclisin ilk iclasında Prezident İlham Əliyevin çıxışından irəli gələn tapşırıqlara və müəyyən edilən strateji yola uyğun olaraq hökumət qarşısında dayanan əsas vəzifələri çatdırdı. Südabə Cahangirli, Vüqar Həsənov, ASTV Xəbər. Qarabağ artıq çiçəklənən və inkişaf edən bir diyara çevrilir. Bir vaxtlar yurt yuvalarından didərgin salınan sakinlər öz evlərinə qovuşurlar. Paralel olaraq bu yerlərə həm də inkişaf qayıdır. Daha bir tarixi hadisə isə Qarabağ Universitetində tədris prosesinin başlanması oldu. Artıq bu ali təhsil ocağının tələbələri 2 gündür ki, məhz Xankəndidə dərsə gedirlər. Əlbəttə ki, tarixi günlərdir, qürur verici anlardır. ASTV Xəbər komandası həmin tələbələrlə həm söhbət olub, fikirlərini eşitmək maraqlı olardı. Buyurun, izləyək. Aydan Kəngərli bir neçə il əvvəl qəbul imtahanlarına hazırlaşanda bəlkə də ağlına belə gəlmirdi ki, bir gün yuxudan Xankəndidə oyanacaq və hazırlaşıb dərsə gedəcək. Özü də Qarabağ Universiteti kimi perspektivli bir ali təhsil ocağında oxuyacaq. Xankəndinin ilk sakinlərindən sayılacaq həm də. Bu şəhərdə təhsil alacaq, bu şəhərdə ixtisaslaşacaq və gələcəyin mütəxəssisi olacaq. O, indi Qarabağ Universitetinə 600 baldan yuxarı nəticə ilə qəbul olan 101 tələbədən biridir. Bakı Dövlət Universitetinə 610 balla qəbul olmuşam keçən il. Bu il sabah qrupları vasitəsilə Qarabağ Universitetində hüquqşünaslıq ixtisasında təhsilimi davam etdirirəm. Bu əlimdə bir fürsət idi bura gəlmək və Azərbaycanın işğaldan azad olunmuş ərazilərində təhsil almaq şansını əldə etdiyim üçün bu şansı əlimdən qaçırmaq istəmədim ki, burada təhsilimi davam elətdirim. Xankəndinin dirçəlişində bizim də rolumuz olsun, mənim də rolumuz. Amma Aydan tək deyil. Onun kimi 1104 tələbə bugün eyni hissi, qüruru yaşayır. Mən bir çayləsi olaraq belə bir mövcud şəraitdə böyümüş bir vətəndaş olaraq öz haqlarımızı, hüquqlarımızın müdafiəsində mənim də rolumun olmağını istəyərdim. Həm hüquqşünas kimi, həm prokuror kimi, həm digər hüquq mühafizə orqanlarında kimi bizim bundan əvvəlki 30 illik müddətimizdə pozulmuş hüquqların gələcək 30 il müddətində və gələcək zamanlarda pozulmamasının qarşısını alması üçün əlimdən gələni eləmək üçün hüquqşünaslığı seçmişəm.
Qarabağ Universitetinin ilk tələbələri üçün elan olunmuş qəbul planının dərhal dolması yetişməkdə olan gənc nəslin işğaldan azad olunmuş ərazilərimizə sevgi və bağlılığını nümayiş etdirir. Bu tələbələr universitetin bütün imkanlarından yararlana biləcəklər. Onların hamısı ödənişsiz müasir yataqxana ilə təmin ediliblər. Qarabağ Universitetinin məzunu olmaq isə başqa bir üstünlükdür. Çox-çox sevinc və qarışıq təəssüratlar yaşayıram ki, onları ifadə etmək mümkün deyil. Hazırda ikinci gündür ki, Qarabağ Universitetində beynəlxalq münasibətlər ixtisası üzrə tədris alıram. Qarabağda ilk ali təhsil ocağının 36 illik fasilədən sonra yenidən fəaliyyətə başlamasına sevinənlər, tələbələr qədər eyni qüruru yaşayanlar həm də bu universitetin müəllimləridir. Mən Macaristanda LT Universitetində fəaliyyət göstərirdim bundan öncə və Qarabağ Universitetində açılması ilə əlaqədar mən müraciət etdim. Macaristanda öz işimlə də imtihan etdim və hətta universitetlə bağlı işimlə də və Qarabağa gəldim və burada da pedagoji fəaliyyətimə, iş fəaliyyətimə davam edirəm. Əlbəttə qürurludur, atam hərbiçi olub, veteran olub və bu mənim üçün fərqli bir yer daşıyır. Artıq 15 ildir ki, müəllimlik fəaliyyəti aparıram və bundan öncə həm İqtisad Universitetində, Bakı Dövlət Universitetində, Azərbaycan Dilləri Universitetində mən çalışmışam, amma Xankəndində, Qarabağ Universitetində çalışmaq mənim üçün ayrıca bir xüsusiyyəti var. Qarabağ Universitetinin tələbələrini qarşıda daha məsuliyyətli, həm də şərəfli bir yol gözləyir. Peşəkar kadrlar kimi Qarabağın dirçəldilməsi və sosial mədəni həyatının inkişafında iştirak etmək. İşğal, əraziyə, təcavüz, suverenliyin pozulması, soyqırma. Bütün bunlar Azərbaycanın başına gətirilən müsibətlərdəndir. Amma təəssüflər olsun ki, geridə qalan son 3-10 illikdə dünya bu haqqın, hüququn bərpası üçün yalnız susmağa üstünlük verdi. Əlbəttə, ilahi ədalət Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə bərpa olundu. Bugün haqqımızın, hüquqlarımızın bərpa olunduğu ərazilərin tam mərkəzində, Xankəndi şəhərindəki Qarabağ Universitetindəyik. Öz haqqını, hüquqlarını özü bərpa edən Azərbaycanın gələcək hüquqşünasları da burada yetişəcək. Bir sözlə, Qarabağ Universiteti modern təhsilin əsl nümunəsidir. Ölkənin ali təhsil sistemində layiqli yer tutması üçün burada hər cür şərait yaradılıb. Xoş sorağı isə Qarabağı həm dünyaya tanıdacaq, həm də tarixi ənənələri özündə qoruyub yaşadacaq. Elnur Tofiq, Rəşidə Zülfüqarova, Elmin Sfəndiyarov, ASTV Xəbər. Gürcüstan vasitəsilə ölkəmizə idxal olunan avtomobillərin sayı azaldı. Bu ilin yanvar-avqust aylarında Gürcüstan Azərbaycana 190,75 milyon dollar dəyərində 9132 avtomobil ixrac edib. Bəs bunun səbəbi nədir? Özbəkistanın paytaxtı Daşkənddə rəqəmsal dövrdə həqiqət axtarışında dezinformasiya ilə mübarizə mövzusunda birinci media forum keçirilib. Forum Azərbaycan və Özbəkistanın media sahəsində əməkdaşlığı çərçivəsində təşkil olunub. Forumda nələr müzakirə edildi və hansı təşəbbüslər irəli sürüldü? Reportajdan biləcəksiniz. Sürətlə inkişaf edən rəqəmsal dövrdə dövlətlər arasında media sahəsində əməkdaşlıq getdikcə daha böyük əhəmiyyət kəsb edir. Bu baxımdan Azərbaycan və Özbəkistan arasında media sahəsində yeni tərəfdaşlıq, informasiya təhlükəsizliyini möhkəmləndirmək və dezinformasiyaya qarşı birgə mübarizə aparmaq istiqamətində mühüm addım hesab olunur. Forumda Azərbaycanın və Özbəkistanın media şirkətlərinin, həmçinin aidiyyatı qurumlarının rəhbərləri, ekspertlər bir araya gəldilər. Bu təcrübə və texnologiya mübadiləsi, eləcə də saxta xəbərlər və informasiya hücumlarına qarşı mübarizə strategiyalarının hazırlanmasında qarşılıqlı marağın nümayişi idi. Əlbəttə, doğru deyirsiniz. Aynən müasir rəqəmsal dövrdə dezinformasiya ilə mübarizədə səylərin birləşdirilməsi çox vacibdir. Azərbaycanın bu sahədə böyük təcrübəsi var. Özbəkistanın da yetərincə təcrübəsi var və biz bu istiqamətdə birgə addımlasaq, bu bizim üçün çox faydalı olacaq. İndiki zamanda insanlar artıq nəyin həqiqət, nəyin yalan olmasını ayırd edə bilməkdə çətinlik çəkirlər. Bu sosial şəbəkələrin geniş yayılmasından irəli gəlir və bu neqativ halları aradan qaldırmaq üçün təcrübə mübadiləsi və birgə addım çox vacibdir. Mənafu forumda aynən şu məsələ gəlir. Bugün məruzəçilər bir neçə məsləhətlər verirlər və düşünürəm ki, bunların arasında ən aktuallardan biri ondan ibarətdir ki, dövlət qurumları
və media mənsubları dezinformasiya ilə mübarizədə faktların, düzgün məlumatların yalandan ayırd edilməsində aktiv olmalıdırlar. Hətta belə prinsiplə, belə bir formatlar da mövcuddur ki, onlara fact-checking və yaxud faktların yoxlanması formatları deyirlər ki, sadəcə olaraq müəyyən bir səhv məlumatı hissələrə bölərək, orada hansı mənbədən məlumatın gəlməsi, kim tərəfindən ifadə olunması, hansı faktlara söykənməsi məlumatlar araşdırılır və belə deyək, həqiqət yalandan ayırd edilir. İnternet rəvajlanğanı türlü nədoğru. Bu gün internetdə, sosial şəbəkələrdə yalan, fake məlumatlara tez-tez rast gəlinir və bizim əsas vəzifəmiz insanları bu yalanlardan qorumaqdır. Birlikdə çalışıb cəmiyyətə düzgün məlumatın çatdırılmasını təmin etməliyik. Təbii ki, hamımız anlayırıq ki, dezinformasiyanı tam olaraq məhv etmək mümkün deyil, lakin birlikdə bunun qarşısını almaq olar. Bəli, forumda əsas diqqət bu problemə yönəldi. Qlobal rəqəmsallaşma şəraitində dezinformasiya ictimai sabitliyə və beynəlxalq münasibətlərə ən ciddi təhdidlərdən birinə çevrilib. Prezident administrasiyasının qeyri-hökumət təşkilatları ilə iş və kommunikasiya şöbəsinin media ilə iş sektorunun müdiri Kamran Həsənov da çıxışında bu məsələyə diqqət çəkdi. Bildirdi ki, dezinformasiya vasitəsilə manipulyasiya ictimai asayişin pozulmasına və dövlət qurumlarına inamın sarsıdılmasına səbəb ola bilər. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Məmmədov isə yaxın tarixdəki təcrübəyə nəzər saldı. Torpaqlarının 30 illik işğal dövründə, xüsusilə 2-ci Qarabağ müharibəsi zamanı, ölkəmizin qərb mediasının dezinformasiya hücumuna məruz qalması və bununla mübarizədə effektiv metod sərgilədiyi vurğulandı. Azərbaycan və Özbəkistan arasında əməkdaşlıq yalnız dezinformasiya qarşı mübarizəni deyil, həm də əhalinin media savadlığının inkişafını hədəfləyir. Bu baxımdan məlumatların təhlili və vətəndaşların maarifləndirilməsi vacib məsələlərdən biridir. Əməkdaşlıq çərçivəsində jurnalistlər və media sahəsində çalışan mütəxəssislər üçün saxta məlumatların və onlayn mühitdə digər təhdidlərin aşkarlanması yollarını əhatə edən təlimlərin təşkili planlaşdırılır. Gələcəkdə də biz bu işlərimizi davam etdirəcəyik və düşünürük ki, indi hazırda forum çərçivəsində bizim media rəhbərlərinin iki tərəfli görüşləri və eyni zamanda müzakirələri, həmçinin media ekspertlərinin bu sahədəki mövqeləri və təklifləri, tövsiyələri nəzərə alınmaqla gələcəkdə Azərbaycan və Özbəkistan mediası və media nümayəndələri, media ekspertləri və eyni zamanda müvafiq sahəyə cavabdeh olan dövlət orqanları və qurumları dezinformasiya sahəsində effektiv fəaliyyət təmin edə biləcəklər. Dezinformasiya qarşı mübarizə yalnız müasir texnologiyalardan istifadəni deyil, həm də beynəlxalq əlaqələrin möhkəmləndirilməsini tələb edir. Azərbaycan və Özbəkistan arasında əməkdaşlıq öz informasiya məkanını xarici və daxili təhdidlərdən qorumaqda maraqlı olan digər ölkələr üçün nümunə ola bilər. Rövşən İlyasov, Yusal Qaraca, Azərbaycan Televiziyasının Mərkəzi Asiya Bürosu, Daşkənd, Özbəkistan. Paşinyan yenə öz amfluasında. Ermənistanın siyasi rəhbərliyi son vaxtlar müxtəlif tribunalarda bəyan edir ki, sülh müqaviləsini imzalamağa hazırdır. Xüsusilə sentyabrın 10-da İrəvan Diyaloqları forumunda erməni başnazir bildirdi ki, Azərbaycana artıq razılaşdırılan sülh müqaviləsi mətnini imzalamaq təklif olunub və sənəddə 13 bənd və preambula tam razılaşdırılıb, 3 bənd isə qismən razılaşdırılıb. Təəccüblü deyilmi? Halbuki mayda İrəvanda tamamilə fərqli bəyanatlar səsləndirilirdi. Jurnalistlərlə görüşdə Paşinyan qeyd etmişdi ki, müqavilənin imzalanması üçün ondakı bütün prinsiplər razılaşdırılmalıdır. Bəs bu tələskənliyin səbəbi nədir? Qərbdə, ilk növbədə Amerika Birləşmiş Ştatlarında fəal şəkildə Qarabağ keysinin reanimasiyası prosesi başlayıb. Bunun sübutu sentyabrın 19-da Amerika Birləşmiş Ştatları Konqresində Tom Lantos İnsan Hüquqları Komissiyasında Dağlıq Qarabağın süqutundan sonra Azərbaycanda insan hüquqları mövzusunda keçirilən dinləmələrdir. Bəzi qərb dövlətləri güman edirlər ki, Qarabağ məsələsində Ermənistanı dəstəkləməklə Bakıya təzyiq göstərə biləcəklər. İrəvan da bu tendensiyaya qoşulub və bu planın həyata keçirilməsində fəal iştirak edir. Son vaxtlar Ermənistanın siyasi rəhbərliyi dövlətlərarası münasibətlərin qurulması haqqında razılaşdırılan mətni mümkün qədər tez imzalamağa hazır olduqlarını qeyd edirlər. Amma yarımçıq sülh müqaviləsinin imzalanmasında əsas məqsəd, yəni daha doğrusu bunun hədəfə çevrilməsi əsas məqsəd ondan ibarətdir ki, müəyyən bir zaman kəsiyindən sonra Ermənistan yenidən bu məsələlərin üzərinə qayıda bilsin. Ümumiyyətlə tarixdə heç zaman əsas prinsiplərin və müddəaların yer almadığı sülh müqaviləsi
adlı bir sənəd imzalamayıb. Yarımçıq sülh müqaviləsi olmur. Yəni bu yalnız yarımçıq erməni təfəkküründən doğan bir məsələ ola bilər. Amerika Birləşmiş Ştatları və Fransa kimi dövlətlər özlərinin təhrik edici addımları, o cümlədən silah tədarükü ilə Ermənistanı revanşa sövq edirlər. Bununla da rəsmi İrəvan sülh gündəliyindən uzaqlaşır və sərsəm intiqam barədə düşünür. Qalib bir dövlət kimi hər zaman qeyd etmişdir ki, sülh müqaviləsi tezliklə imzalanmalıdır. Amma əgər Ermənistan konstitusiyanı dəyişməyibsə, amma əgər Ermənistan sülh müqaviləsinin dayanıqlı olması üçün mətnlə bağlı Azərbaycanın əlavələrini də qəbul etsəydi, bəli, bu ola bilərdi. Amma Ermənistan mətnlə bağlı 3 bəndi tamamilə kobud şəkildə ixtisar edib, Ermənistan konstitusiyanı dəyişməyib. Belə olan təqdirdə, əlbəttə ki, sülh müqaviləsinin imzalanması gözlənilən deyildi. Bu tendensiya davam edərsə, gələcəkdə sülh gündəliyinin dondurulması qaçılmaz olacaq. Diplomatiyanın imkanları tükənəndə isə hərbiçilər danışacaq. Əgər Ermənistan hakimiyyəti xarici havadarlarının və müxalifə Fətin təzyiqi ilə revanşist mövqeyini davam etdirərsə, bu, regionda yeni hərbi gərginliyə səbəb ola bilər. Bu isə Ermənistan üçün yaxşı heç nə vəd etmir. David Nuraşvili, Çingiz Qəniyev, Elnur Orucov, ATV Xəbər. Yer gəlmişkən sülh danışıqları ilə bağlı məsələyə Türkiyə prezidenti də münasibət bildirib. Bakı ilə İrəvan arasında münasibətlərin normallaşması Türkiyə ilə Ermənistan arasında əlaqələrə də müsbət təsir edəcək. Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan BMT Baş Assambleyasının 79-cu sessiyasındakı çıxışında belə deyib. O, Türkiyənin Azərbaycanla Ermənistan arasında sülh prosesini dəstəklədiyini bəyan edib. Azərbaycan və Ermənistan arasındakı barış sürecini destekliyor, çalışmaların en kısa sürede müjdeli haberlerle neticelenmesini temenni ediyoruz. Türkiye, Ermənistan kulvarında da karşılıklı olumlu adımlar atıyoruz. Azerbaycan, Ermənistan barış sürecinde kaydedilebilecek gelişmeler, Türkiye, Ermənistan normalleşme sürecine de olumlu yansıyacaktır. Bu arada Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 79-cu sessiyasının yüksək səviyyəli iclası başlayıb. New Yorkda ölkəmizlə bağlı gündəm isə Azərbaycanın noyabrda ev sahibliyi edəcəyi COP29 tədbirləridir. İndi biz New Yorka bağlanırıq. Ətraflı məlumatı xüsusi müxbirimiz Neymət Tahiroğlu bizə çatdıracaq. Neymət, hər vaxtınız xeyir. Efirdəsiz, buyurun. Lalə, bütün dünyanın yaxından izlədiyi BMT Baş Assambleyasının 79-cu sessiyası BMT Baş Qərargahında 133 üzv ölkənin liderlərinin iştirakı ilə BMT Baş Katibi Guterres'in açılış nitqi ilə başladı. Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında dünya liderləri qarşısında çıxış edən BMT-nin Baş Katibi Ukrayna, Qəzza zolağı və Sudandakı müharibələri əsas gətirərək cəzadan immunitetə malik olduqlarını düşünən hökumətlərin və digər qrupların sayının artmasını bizlədi. Mülki insanlar müharibənin bədəlinə artan ölü sayı, dağılan həyatlar və icmalara ödəyir deyən Guterres, BMT nizamnaməsinə, beynəlxalq hüquqa və BMT qətnamələrinə əsaslanan ədalətli sülhün vaxtının çatdığını bildirdi. Açılışdan sonra sessiyalar dünya liderlərinin qlobal problemlərlə bağlı çıxışları ilə davam etdi. BMT baş katibində onu da qeyd etdim ki, assambleyada müzakirələr sentyabrın 30-una qədər davam edəcək. Yəni bu müddət ərzində dünya liderləri sülh, təhlükəsizlik və beynəlxalq əməkdaşlıqla bağlı mühüm mesajlar verəcək. Bu ilki samitdə beynəlxalq sülh və təhlükəsizlik mövzusu ön plana çıxarılıbdır. Xüsusilə Qəzzada davam edən hücumlar və Ukrayna, Sudan və Haiti kimi dünyada davam edən böhranlarla bağlı atəşkəs tələbləri və sülh çağırışları ön plana çıxarılıb. Bilirsiniz ki, samit çərçivəsində Azərbaycanda keçiriləcək COP29-un Təşkilat Komitəsi bir saat tədbirlər keçirməkdədir. Onlardan biri də bugün COP29 fəaliyyət gündəliyi haqqında beynəlxalq ictimaiyyəti məlumatlandırmaq məqsədi ilə dayanıqlı gələcək üçün iqlim fəaliyyətinin təyin edilməsi mövzusunda tədbir keçirildi. BMT-də onu da qeyd edim ki, burada COP29-dan irəli gələn ambisiyaları artırmaq və COP29 təşəbbüslərinə dəstəyi səbəbə etmək məqsədi ilə bu tədbir keçirmişdi və tədbirdə BMT-nin qlobal işçi qrupunun məruzəçiləri, təşəbbüsləri təqdim etdilər. Çatdıracağım bunlar idi BMT Baş Assambleyası və 79-cu sessiya çərçivəsində iştirak edən COP29 sədrliyinin tələbləri ilə bağlı mütəmadi olaraq məlumat çatdıracağım.
Təşəkkür edirəm sizə, Neymət. Xüsusi müxbirimiz Neymət Tahiroğlu. Qlobal problemlərin müzakirə olunduğu BMT Baş Assambleyasının 79-cu iclası ilə bağlı bizə məlumatları çatdırırdı və elə bu iclasda müzakirə olunan məsələlərdən biri də Ukrayna-Rusiya müharibəsi oldu. Ukraynada müharibənin həlli istiqamətində isə diplomatik səylər davam edir. Prezident Volodimir Zelenskinin ABŞ səfəri bir çox rezonanslı açıqlamalarla gündəm oldu. Belə ki, Zelenski müharibənin bitəcəyi tarixlə bağlı proqnoz verib. Zelenski hesab edir ki, Rusiyanın ölkəsinə qarşı müharibəsi 2025-ci ildə başa çata bilər. Müvafiq açıqlamanı o, Nyu-Yorkda Amerika Kongresinin hər iki palatasının nümayəndələri ilə görüşdən sonra X hesabında yazıb. Hesab edirəm ki, biz sülhə düşündüyümüzdən daha yaxınıq, deyə Zelenski vurgulayıb. Ukrayna lideri Amerika Birləşmiş Ştatlarına səfəri çərçivəsində BMT-nin təşkilatçılığı ilə gələcəyin sammiti adı altında keçirilən toplantıda da iştirak edib. Zelenski dünya liderlərini ədalətli və dinç gələcək naminə Ukraynanı dəstəkləməyə çağırır. The world needs a peaceful future and sustainable development. Dünyanın dinç gələcəyə və davamlı inkişafa ehtiyacı var. Mən bunu Rusiyanın qəddar müstəmləkə təcavüzünə müqavimət göstərən Ukraynanın prezidenti kimi deyirəm. Həm burada, həm BMT-də, həm də Rusiyanın və onun tərəfdaşlarının dağıdıcı fəaliyyətini aradan qaldırmağa hədəflədiyimiz Ukrayna üçün keçirilən sülh samitləri vasitəsilə qlobal birliyin nəyə nail ola biləcəyini dəqiq bilirik. Biz indi ikinci zirvə görüşünə hazırlaşırıq. Tərəfdaşlarımızla addım-addım sülh düsturuna uyğun irəliləyirik. Bundan sonra biz sülh formulunun bütün digər bəndlərini, o cümlədən əsirlərin azad edilməsi, ərazi bütövlüyünün bərpasını nəzərdən keçirəcəyik və biz bunu ikinci sülh samitinə təqdim etmək üçün sənəd hazırlayırıq. Mən bütün liderləri, xalqları ədalətli və dinç gələcək naminə birgə səylərimizi dəstəkləməyə davam etməyi dəvət edirəm. Ukrayna prezidenti Volodimir Zelenski Kiyevə dəstəyi gücləndirmək məqsədi ilə bir neçə dövlət və hökumət başçısı ilə danışıqlar da aparıb. Zelenski Almanya kansleri Olaf Scholz, Yaponiyanın baş naziri Fumio Kisida, Hindistanın baş naziri Narendra Modi, eləcə də Paraqvay prezidenti Santiago Peña ilə görüşlər keçirib. Kisida ilə görüşdə Ukrayna enerjisinin bərpası və qışa hazırlıq məsələləri müzakirə olunub. Donald Trump isə Zelenskinin səfərinə qeyri-ciddi reaksiya verib. Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd Zelenskini tarixin ən yaxşı alverçisi adlandırıb və deyib ki, Ukrayna prezidenti Amerika Birləşmiş Ştatlarına hər səfərindən sonra 60 milyard dollarla qayıdır. Çexiya prezidenti Peter Pavel isə hesab edir ki, Ukraynadakı münaqişənin ən çox ehtimal olunan nəticəsi Rusiyanın yeni regionlar üzərində nəzarəti saxlaması olacaq. New York Times-ə müsahibəsində Peter Pavel belə vəziyyətin uzun illər sürəcəyini proqnoz verib. İran prezidenti Məsud Pezeşkiyan isə Tehranın Moskvaya ballistik raketlər verməsini inkar edir. Onun sözlərinə görə İran Rusiyanın Ukraynaya təcavüzünü heç vaxt dəstəkləməyib. Biz diyaloq və danışıqlar aparmaq üçün Avropalılar və Amerikalılarla danışıqlar masası arxasına oturmağa hazırıq. Biz heç vaxt Rusiyanın Ukrayna ərazisində təcavüzünü bəyənməmişik, deyə Pezeşkiyan BMT Baş Assambleyasında bildirib. Bu arada Rusiya 2025-ci ildə müdafiə xərclərini 142 milyard dollar və ya ümumi daxili məhsulun 6,2%-nə qədər artırmağı planlaşdırır. Bu barədə Bloomberg nəşri Rusiyanın 3 illik büdcə layihəsinə istinadən məlumat yayıb. Müvafiq büdcə layihəsinin yaxın vaxtlarda Rusiya Dövlət Dumasına baxılması üçün təqdim olunacağı gözlənilir. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. İsrail ordusu Livanın Hizbullah qruplaşmasına qarşı bu gün də hava zərbələri endirib. Hücumlar nəticəsində həlak olanların sayı 560-ı keçib. BMT baş katibi Antoni Guterres bölgədəki eskalasiya ilə bağlı xəbərdarlıq edib. İsrail ordusu Livanda Hizbullah hərəkatının obyektlərinə növbəti dəfə zərbələr endirib. Livanın Səhiyyə Nazirliyinin məlumatına görə, partlayışlar nəticəsində həlak olanların sayı 560-ı keçib, 1800-dən çox adam yaralanıb. Həyatını itirənlərdən 50-si azyaşlı, 94-ü qadındır. Zərbələrin ikinci dalğasının hədəfi paytaxt Beyrutla yanaşı, Livanın şərqindəki Biqa vadisi və cənubdakı rayonlar olub. Vurulmuş hədəflər arasında silah-sursat saxlanılan binalar, komanda mərkəzləri və digər infrastruktur obyektlər də var. Ordunun açıqlamasında deyilir ki, Hizbullaha qarşı 1500-dən çox hava əməliyyatında 2000-dən çox döyüş sursatından istifadə olunub. Avia zərbələr zamanı ikincili partlayışlar qeydə alınıb ki, bu da həmin binalarda xeyli sayda silah saxlanıldığına dəlalət edir. İsrailin baş naziri Benyamin Netanyahu Livanlılara müraciət edib. Hizbullah lideri Həsən Nəsrallahın onları uçuruma sürüklədiyini irəli sürüb.
Qonaq otağında və ya qarajında raket saxlayanların bundan sonra evi də olmayacaq. Bizim müharibəmiz sizinlə deyil, bizim müharibəmiz Hizbullahladır. Nəsrallah sizi uçuruma sürükləyir. Öz yaxşılığınız üçün ondan uzaq durun. BMT baş katibi Antonio Guterres isə Livanın fəlakətin astanasında olduğu ilə bağlı xəbərdarlıq edib, münaqişənin dərhal dayandırılmasına çağırıb. Hər birimiz gərginliyin artmasından narahat olmalıyıq. Livan fəlakətin bir addımlığındadır. Livan xalqı da, İsrail xalqı, dünya da Livanın ikinci qəzaya çevrilməsinin yükünü qaldıra bilməz. Bu arada İsrail ordusunun Hizbullaha qarşı hava əməliyyatları ilə yanaşı kibir hücumları da davam etdirdiyi bildirilir. Müdafiə qüvvələri Livandakı bəzi yaşayış məntəqələrinə bölgəni tərk etməklə bağlı bildiriş vərəqələri atıb. Lakin Hizbullah əhalini həmin vərəqələrin üzərindəki QR kodları oxutmamağa çağırıb. İddiaya görə vərəqələrə yazılmış xüsusi kod telefondakı bütün məlumatları İsrail ordusuna ötürür. Xəzir Əbdüləliyev, Orxan Qayıbov, ASTV Xəbər. Hər gün saatlarla tıxacda qalmaq, yeni tədris ili başlayandan paytaxt küçələrində yaranan nəqliyyat probleminə fərqli rakursdan baxış. Bütün universitetlər isə 9-un yarısı 9-da dərsə başlayır və bu o deməkdir ki, hər kəs evdən eyni vaxtda çıxır. Problemin həllini ASTV Xəbər araşdırdı. Gürcüstandan ölkəmizə idxal olunan avtomobillərin sayında kəskin azalma qeydə alınıb. Belə ki, bu ilin 8 ayı ərzində qonşu ölkədən cəmi 9132 avtomobil idxal olunub ki, bu da ötən illərlə müqayisədə xeyli azalma deməkdir. Halbuki ölkəyə ümumi avtomobil idxalında artım var. Maraqlıdır, Gürcüstan vasitəsilə idxal olunan avtomobillərə maraq niyə azalıb? Səbəblər süjetimizdə. Əvvəl ayda 15-20 maşın satılırdı, indi hal-hazırda ayda 2-3 dənə maşın satılır Azərbaycana. 70-80% azalma var Azərbaycanla Gürcüstan arasında. Rövşən Qəmbərov uzun illərdir Gürcüstandan qonşu ölkələrə həm yeni, həm də ikinci əl avtomobil ixracı ilə məşğul olur. Deyir, son dövrlər ki, ən az avtomobil ixracını etdiyi ölkə məhz Azərbaycandır. Elə statistikalar da bunu təsdiqləyir. Belə ki, Gürcüstanın Milli Statistika İdarəsinin məlumatına əsasən bu ilin yanvar-avqust aylarında Gürcüstan Azərbaycana 190,75 milyon dollar dəyərində 9132 avtomobil ixrac edib. Ötən illə müqayisədə Azərbaycana avtomobil ixracı azalıb. Bəs görəsən, ekspert və sahibkarlar bu azalmanı nə ilə əlaqələndirirlər? Ekspertlər səbəbi bir neçə amillə izah edirlər. Birinci və əsas amil istismar müddəti 10 ildən çox olan avtomobillərin ölkəmizə idxalına qoyulan qadağadır. İndi köhnə avtomobillər ölkəyə demək olar ki, daxil olmur. Azərbaycana köhnə avtomobillər məhz Gürcüstan vasitəsilə gətirilirdi. İkinci səbəbi ondan ibarətdir ki, Transxəzər marşrutu ilə yük daşınmaların sayı artıb, həmin marşrut daha da fəallaşıb və bizim ölkəmizə İdxal olunan avtomobillərin sayında da həmin marşrutla artım var. Üçüncü səbəb isə ondan ibarətdir ki, Gürcüstanın özündə Avro 5 standartları qəbul olunub. Bu o deməkdir ki, Gürcüstana yalnız Avro 5 ekoloji standartlarına cavab verən avtomobillər idxal oluna bilir. Bu da öz növbəsində Gürcüstandan bizim ölkəmizə yalnız reeksportu artıq təşkil edir. Məhdudiyyətlər ölkəmizə elektromobillərin kütləvi idxalına şərait yaradıb. Ötən illə müqayisədə bu ilin ilk 8 ayında ölkəyə gətirilən elektrik mühərrikli avtomobillərin sayı 9%-dən, hibrid mühərriklərin sayı isə 40%-dən çox artıb. Köhnə avtomobillərə qoyulan məhdudiyyətlər insanları elektrik və hibrid mühərrikli avtomobillərə marağını artırır, çünki həm də elektrik və hibrid mühərrikli avtomobillərdə ciddi sürətdə vergi, rüsum, aksiz güzəştləri mövcuddur. Çin də bu baxımdan Azərbaycanın idxalında son 8 ayda liderlik eləyir. Yerli sahibkarlar da öz işlərini yeni tələbata uyğun qruplar. Vaxtı ilə belə deyək, bütün idxalçılar kimi biz də Gürcüstandan nəqliyyat vasitələrinin idxalını həyata keçirirdik. Çin bazarında olan nəqliyyat vasitələrinin daha çox çeşidlə və daha uyğun qiymətə 0 kilometr nəqliyyat vasitələrinin təklif olunması tələbin Çin bazarına yönəldilməsinə əsas səbəblərdən biri oldu və biz də hal-hazırda bu tələbə uyğunlaşmışıq və Çindən nəqliyyat vasitələrinin idxalını həyata keçiririk.
Ölkəmizdə istehsal olunan Avro 5 standartlı müasir avtomobillər də artıq yerli bazarda öz yerini tutmağa başlayıb. Bu da öz növbəsində avtomobil bazarında rəqabəti gücləndirib. Vüsal Arifsoy, Ruslan Həsənov, Bağır Kərimov, Ruslan Əhmədov, Orxan Qayıbov, ASTV Xəbər. Yay mövsümünün bitməsi, yeni tədris ilinin başlanması ilə ən böyük problemlərdən biri də məsələ tıxaclardır. Hər gün saatlarla tıxacda qalmaq hər kəsə stres yaşadır. Tıxac bir çox səbəbdən yaranır. Şəhərə kütləvi axın, yollarda hərəkətin düzgün tənzimlənməməsi, dərs və iş saatlarının eyni zamanda başlaması və s. Efirimizdə tıxac məsələsinə mütəmadi olaraq toxunuruq. Bu dəfə isə problemə fərqli rakursdan baxmağa çalışdıq. Hara gedirsiniz? Universitetə gedirəm. Texniki universitetinə gedirəm. 11-in yarısı dərsim başlayır. Saat 9-da çıxdım evdən. Hər gün universitetə gedən vaxtı, metroya minəndə, həmişə əsasən dərsdən çıxan vaxtı, uşaqlar çox olur deyə metrolara ötürmək məcburiyyətində qalıram. Birinci dərəcəli problem məskunlaşma problemidir. Siz diqqət yetirsəniz görərsiniz ki, son 10-15 ildə Bakının əhalisi, Abşeron aqlomerasiyasının əhalisi sürətlə artır. İkinci problem, şəhər həddən artıq sıxlaşdırıldı, çoxlu göydələnlər tikildi. Dərs açılanda kütləvi surətdə şəhərə axın başladı, pik saat səhər-səhər, axşamda geriyə. Və bunun nəticəsində də başladı tıxaclar yaranmağa, hansı tətil vaxtı o tıxaclar başqa mahiyyətdə idi, başqa cürüydü. Səbəb odur ki, oralarda normal insanların ehtiyaclarını ödəyəcək məktəblər yoxdur. Orada və yaxud da məktəblər var, oradakı tədris prosesi, məktəbin elementar kommunal şəraiti, orada yaşayanlar qan eləmir. Ona görə hamı çalışır uşaqların şəhər məktəblərinə aparsın. Ətraf qəsəbələrdən şəhərə axın artıq səhərin erkən saatlarından başlayır. Paytaxt yolları məktəbə uşaq aparan şəxsi avtomobillərlə dolur. Özəl məktəblər xaricində daşınma xidmətinin təşkil edilməməsi də bir növ tıxacın artmasına yol açır. Proqqalar bezdir, yox, ədəbə buradadır. İstər Avropa ölkələrində, istər Amerikada bu kimi problemin aradan qaldırılması üçün müəyyən layihələrin həyata keçirildiyini görürük ki, bu da məktəblər üçün servis imkanlarının yaradılmasıdır və yaxud da ki, iş və dərs saatlarının fərqli-fərqli vaxtlarda başlanmasıdır ki, düşünürəm ki, biz də bunu bir layihə kimi, pilot layihə kimi Bakıda həyata keçirsək əgər, hazırda olan tıxacların qarşısını demək olar ki, qismən də olsa almaq olar. Dərs saatları demişkən, Respublikanın bütün məktəb və bağçalarında dərs saatları saat 8-də, Elmlər metrosunun çıxışında yerləşən 20 mindən çox tələbəsi olan Bakı Dövlət Universiteti, metronun sağ tərəfində Texnik Universitet, arxa tərəfdə Memarlıq və İnşaat Universiteti, aşağı tərəfdə isə İncəsənət Universiteti. Respublika ərazisindəki bütün universitetlər isə 9-un yarısı 9-da dərsə başlayır və bu o deməkdir ki, hər kəs evdən eyni vaxtda çıxır. Məktəblərin dərs saatları ilə bağlı dünya təcrübəsi isə öz sözünü deyir. Belə ki, Almaniyada orta təhsil passivit məkanının məktəb sistemindən çox fərqlənir. Bu ölkədə yeni dərsli federal torpaqlara, hətta məktəblərə görə ayrı-ayrı günlərdə başlayır, məktəblər tətilə də fərqli vaxtlarda buraxılır. Bu, valideynlərin kütləvi şəkildə və eyni vaxtda məzuniyyətə çıxmaması, yollarda, hava limanlarında ajotajın yaranmaması üçündür. Ali təhsil ocaqları da dərs saatları ilə bağlı reform edə bilərlər. Məsələn, tələbənin öz dərs cədvəlini qurması kimi. Bununla bağlı dünya təcrübəsindən istifadə faydalı olardı. Mənim üçün buradakı təhsil sisteminin üstünlükləri odur ki, sən öz cədvəlini qura bilirsən. Sən istədiyin sayda və istədiyin fənləri seçə bilərsən. Sən həmçinin müxtəlif saatda başlayan dərsləri də seçə bilərsən. Misal üçün, hansısa fən gün ərzində həm səhər, həm gün orta, həm də axşam saatlarında var. Üçündən birini seçə bilərsən və bu çox rahatdır. Şəxsi cədvəlimizi qura bilmək çox önəmlidir. Çünki tədrisdən kənar bizim bir sıra öhdəliklərimiz, təcrübə və könüllü proqramlar var idi. Və heç birini qaçırmadan gündəlik cədvəlimi qurmaq imkanı həqiqətən də çox önəmlidir. Və yaxud əgər mənim şəxsi məsələlərlə bağlı vaxta ehtiyacım var idisə, cədvəlim buna imkan verirdi. Bu sistem sayəsində mən ictimai və tədris həyatımı birləşdirə bildim. Bu təcrübədən ölkəmizdə yalnız ADA Universitetində tətbiq olunur. Əlaqə saxladığımız digər qabaqcıl ali təhsil ocaqlarında isə bu barədə müzakirə aparılmadığını öyrəndik. İstənilən halda Bakı kimi meqapolislərdə tıxac problemi həmişə olub və olacaq.
Amma bu problemlə səmərəli mübarizə yollarını da düşünüb tətbiq etmək tıxacdan əziyyət çəkən bizlərin üzərinə düşür. Ayşən Cümşudova, Bağır Kərimov, Zəhra Rızayeva, ASTV Xəbər. Yəqin ki, son aylar paytaxtdakı ağaclarda bu ağ kəpənəkləri bir çoxunuz görmüsünüz. Bəziləri bu canlının ağaclara, ümumilikdə yaşıllığa ciddi ziyan vurduğundan isə bixəbərdir. Bəs maraqlıdır, bu ziyan verici həşəratlara qarşı hansı tədbirlər görülür? Təklif edirəm, süjetimizi izləyək. Ağaclara müxtəlif qurdlar ziyan verir. Onlardan ipək qurdu, barama, dişli meşə kəpənəyi və ağ Amerika kəpənəyi daha geniş yayılıb. Mütəxəssislər paytaxtdakı ağaclarda müşahidə edilən qurdların da məhz ağ Amerika kəpənəyinin tırtılları olduğunu deyirlər. Amerika ağ kəpənəyi meyvə, gilə meyvə, meşə və yem bitkilərin 250-dən çox növünə ziyan vuraraq zədələyir. Bunun qarşısını almaq üçün paytaxtımızda fitosanitar işləri görülür. Ağ Amerika kəpənəyi 120 növ bitkiyə zərər verir. Bəs insan həyatı üçün nə qədər təhlükəlidir? Vətəndaşların sağlamlığı üçün bir təhlükəsi yoxdur. Lakin ağacların yarpaqlarını yeyərək onların inkişafına mənfi təsir göstərir. Bu nöqtəyi nəzərdən biz mütəmadi olaraq şəhərin ərazilərində, yoluxmuş ərazilərdə monitorinqlər keçiririk və buna qarşı mübarizə tədbirləri həyata keçiririk. Ziyanverici həşəratlarla mübarizə tədbirləri qısa zamanda öz nəticəsini biruzə verir. Son vaxtlar çox yaxşı qulluq olunur ağaclara, hamısı yam yaşıl. Amma indi bir neçə vaxtdır ki, biraz böcəklərlə, qurtlarla əlaqədar qurt düşüb ağaclara, amma dərmanlanır, o da keçib gedir. Hər şey yaxşıdır, biz çox razıyıq. Yaxşı qulluq göstərdiklərinə görə, minnətdarlığımızı bildiririk. Bu dərmanlama çox əla şeydir. Yəni, vaxtı-vaxtında dərmanlasalar, parklar da abad olar. Yaşıllıqlara zərər verən həşəratlarla mübarizə tədbirləri ekosistemin qorunmasında mühüm əhəmiyyətə malikdir. Odur ki, təbiətimizi qoruyaq. Şəfiqə Hüseynova, Novruz Kazımov, Nigar Etibar, ASTV Xəbər. Ölkəmizdə növbəti dəfə təşkil olunan ADX 2024 sərgilərində ən müasir silahlar nümayiş olunur. Sentyabrın 26-sına dək davam edəcək tədbirdə hansı unikal imkanlar yaradılıb? Bu barədə reportajımız var. Beynəlxalq müdafiə sərgisi hərbi sənayedə regionun ən böyük tədbiridir. Sərgi donanma, aviasiya və ordu üçün məhsullarla yanaşı, milli təhlükəsizlik məhsullarının təqdimatı üçün də ideal zəmindir. Azərbaycan bu dəfə sərgidə yeni silahlarını təqdim edir. Azərbaycan ADX 2024-də ümumilikdə 193 adda silahla təmsil olunur ki, onlardan bir neçəsi ilk dəfə nümayiş olunur və onlardan biri hazırda bizim yanımızdadır. Lazer silahı, silah 30 kilovat gücə, 900 kiloqram çəkiyə malikdir və Azərbaycan mühəndisləri tərəfindən hazırlanan silah yüngül zirehli avtomobil üzərinə yerləşdirilib. Hal-hazırda effektiv məsafəsi 1 kilometrə qədərdir. Çox qısa bir zaman ərzində bunu ortaya gətirdik. Növbəti mərhələlərdə artıq bunun 1 kilometr deyil də 10 kilometr məsafəyə qədər çıxardacağımızı düşünürük. Bundan istifadə yerləri əsasən hava hücumundan müdafiə, su və quru sərhədlərdə hamısında istifadə etmək olar. 3 adda yeni pulemyot istehsal edilib ki, onlar da sərgidə yer alır. Pulemyotlar canlı və yüngül texniki vasitələri məhv etmə qüvvəsinə malikdir. Yeniliklər bunlarla da bitmir. Biri kamikaze su dronlarıdır. İkincisi ölkəmizin yeni lazer silahıdır. Üçüncüsü də biz 3D variantda silah simulyasiyası, təyyarə simulyasiyası və mina təmizləmə simulyasiyasını hal-hazırda sərgiyə çıxartmışıq. Bu yeni silahlarımız inşallah üstündə təkmilləşdirmə işləri də davam edir. Sərgidə ümumilikdə 38 ölkəni təmsil edən 270-ə yaxın şirkət iştirak edir və burada ən çox şirkətlə təmsil olunan ölkə məhz qardaş ölkə Türkiyədir. Belə ki, Türkiyədən 50 şirkətin məhsulları ilə sərgidə tanış olmaq mümkündür. Həm helikopter, həm sabit kanat, həm insansız uçaqlar yapıyoruz, həm də uydu platformları yapıyoruz.
Azerbaycan'da devam eden birkaç tane projemiz var. Bunlardan bir tanesi Su-25 modernizasyonu. Bunun birinci merhalesini bitirdik hamdolsun başarıyla. Hatta geçen hafta da Sayın Komutanımızın katıyla çok başarılı bir atışla beraberce izledik. İkinci merhalesinin ilk uçağı Ankara'da yapılacak ama geri kalan 7 tane uçakta Azerbaycan'da yapılacak. Burada Azerbaycan'ın silahlı kuvvetlerini kullanmış olduğu roket ve füze çözümleriyle Azerbaycan ordusuna destek vermeye gayret gösteriyoruz. Burada görmüş olduğunuz bütün sistemler aslında Azerbaycan ordusu tarafından da başarılı kullanılan sistemlerin birkaçını temsil ediyor. Biz Azerbaycan'la Türk ordusu arasındaki ortak kullanım, mühimmatların ortak kullanımını destekleyerek her iki ordunun da aslında dünyanın en güçlü ordularından bir tanesi haline gelebilmesi için var gözümüzde çaba gösteriyoruz. Bugüne kadar pek çok ürünü yurt dışına başarıyla teslim etmiş ve geliştirmiş bir yazılım firmasıyız. Azerbaycan'da da bugüne kadar bazı projelerle işbirliği yaptık. Bundan sonra da daha fazla işbirliği yapmak, paylaşımlarımızı, yeteneklerimizi paylaşacak hale gelmek istiyoruz. Türkiye'nin Milli Müdafiə Naziri Yaşar Güler, İtalya'nın Müdafiə Naziri Guido Crosetto ve Kazakistan'ın Müdafiə Naziri Ruslan Jaksılukov nümayəndə heyetleriyle birgə ADEX 5. Beynəlxalq Müdafiə Sərgisində iştirak ediblər. Ülkelerin nümayəndə heyetlerinin Bakıya səfəri çərçivəsində keçiriləcək görüşlərdə Azərbaycanla hərbi əməkdaşlığın perspektifi imkanlarının daha da genişləndirilməsinə dair müzakirələr aparılacaq. Ləman Bayramlı, Emin Əhmədzadə, ASTV Xəbər. Yer gəlmişkən, Impratex Industries Azərbaycanın aparıcı mühəndislik və istehsal şirkətlərindən biri. 5-ci ADEX sərgisində ilk dəfə olaraq Azərbaycan istehsalı olan ITX brendi altında 20H15M və 6L zirehli texnikalarını təqdim edir. Ölkəmizdə ITX brendi altında 20H, 15M və 6L zirehli texnikalar istehsal olunur. Bu platformalar tam olaraq yerli mühəndislər tərəfindən layihələndirilib və Azərbaycanın hərbi sənayesinə mühüm tövbə olaraq qiymətləndirilir. ITX platformaları hərbi birləşmələrin yerini yetirəcəyi tapışığa uyğun olaraq fərqli təyinatlarda təchiz oluna bilər. ITX 15M modelidir ki, 14 olumun tam kütləsi olan 4x4 və 8 təkər altı 8 kilogram, gövdə altı 6 kilogram minalara davamlı olan bir maşındır. Hal-hazırda gördüyünüz Medivac tərtibatında yığılıb, yəni tibbi təxliyə avtomobili olaraq, amma ordu birləşmələrinin tələblərinə uyğun olaraq fərqli bir konfiqurasiyada həm patrul maşını, həm personal daşıyıcı, həm kabarinə vəsitəsi, həm pusqu qorumalı avtomobil kimi yığıla bilər. Sərgidə nümayiş olunan texnikalar ölkənin təhlükəsizliyinin təmin olunmasında və regional müdafiə gücünün artırılmasında mühüm rol oynayacaq. Keyfiyyətli və komfortlu mənzil axtarışında olanların nəzərinə. City Garden Nərmanov yaşayış kompleksi tikintisinin son mərhələsinə yaxınlaşır. Müasir standartlara uyğun layihələndirilmiş kompleksdə mənzil daxili təmir işləri də sürətlə davam etdirilir. City Garden Nərmanov şəhər mərkəzində təbiətə yaxın premium həyat təklif edir. Şəhər mərkəzinin üstünlükləri ilə yanaşı, səs-küydən uzaq, sakit bir yaşayış sizi gözləyir. City Garden yaşayış kompleksi Bakının mərkəzində şəhərin dinamik və sürətlə inkişaf edən hissəsində yerləşir. Bu layihə müasir memarlıq və innovativ həllərlə zənginləşdirilmiş, rahat mənzilləri ilə sakinlərə şəhərin ürəyində yaşamaq imkanı təqdim edir. City Garden yaşıl əraziləri, geniş həyətləri və müasir infrastrukturu ilə ailələr üçün ideal bir məkan yaradır. Layihə həm də təhlükəsizlik, keyfiyyət və komfortu bir araya gətirərək sakinlərin həyatını daha da rahat və xoş edir. Şəhərin mərkəzində məktəblər, ticaret mərkəzlərinə və əyləncə məkanlarına yaxın olması bu layihəni seçmək üçün əlavə bir səbəbdir. City Garden Bakı sakinlərinə ideal yaşam və investisiya imkanları təqdim edir. Elə indi bizimlə əlaqə saxlayın və bu unikal layihənin bir hissəsi olun. ASTV Xəbərin əsas buraxılışını təqdim etdik. Hadisələrin inkişafını isə bizimlə izləyin. Ən son məlumatları sosial şəbəkələrimiz vasitəsilə də əldə edə bilərsiniz. Özünüzü qoruyun. Görüşərik.